2018-ci ildə Beynəlxalq Mətbuat Mərkəzində ölkənin bir sıra GHT-ləri beynəlxalq donor təşkilatlarla münasibətlərinə dair dəyərmə masa keçiriblər. Qeydə alınmayan GHT rəhbəri Razi Nurullah son illər ölkə GHT-lərinin maliyyə təminatında ciddi problemlər yarandığını deyib. Hətta maliyyəsizlik yüzündən 3-cü sektorun qismən sıradan çıxmaq təhlükəsi yaranması xəbərdarlığı edib. Razi Nurullah tədbirin keçirilməsində məqsədin heç də beynəlxalq donor təşkilatları tənqid etmək yox, GHT-lərlə donor təşkilatlar arasında sağlam əməkdaşlıq qurmaq olduğunu deyib. Yerli GHT təmsilçiləri ölkədə fəaliyyət göstərən beynəlxalq donor təşkilatları qeyri-şəffaf müsabiqələr keçirməkdə, müsabiqələri formal aparmaqda, müsabiqələrdə eyni GHT-lərin qalib gəlməsində, yerli GHT-lərin beynəlxalq GHT-lərlə qeyri-bərabər şəraitdə mübarizə aparmaq faktı önündə qoymasında yerli GHT-lərə sayğısız münasibətdə ittiham ediblər. ATƏT Avropa Komissiyası səfirliklər qrant layihələrini şəffaf keçirməməkdə ittiham olunub. GHT təmsilçiləri belə donor təşkilatları ya fəaliyyətlərini dayandırmağa, ya da qrant müsabiqəsində ayrı seçkiliyə yol verilməməsi üçün donor təşkilatlarla GHT-lər arasında oyun qaydalarını müəyyən etməyə çağırıblar. Yerli GHT təmsilçilərinin fikrincə, beynəlxalq GHT-lərlə qeyri-bərabər mübarizə şəraitində qalmamaq üçün donor təşkilatlar beynəlxalq GHT-lər üçün ayrı, yerli GHT-lər üçün ayrı müsabiqə keçirməlidir. Eyni zamanda GHT təmsilçiləri GHT-lərə Dövlət Dəstəyi Şurasını qrantların azlığında bürokratiyaya meyillilikdə günahlandırıblar. Müzakirələrin nəticəsi olaraq GHT təmsilçiləri bəyanat qəbul ediblər.